Qaçqınlar iyun ayının 20-si Dünya Qaçqınlar Günü münasibəti ilə 13 Avropa şəhərində yeməklər hazırlayır. Belçikanın paytaxtındakı restoranda Suriyalı qaçqın Əbdelbasset baş aşpazlığı öhdəsinə götürüb. Bugün biz ənənəvi Suriya yeməkləri hazırlayırıq. Bunun adı molokiyadır. Bu yemək tərəvəz, keşniş və sarımsaqla hazırlanır. Bu, düyü ilə yeyilir. Basset Suriyanı 2015-ci ildə tərk edib. Yeyinti sənayesində çalışan Basset ordu sıralarına cəlb ediləcəyini eşidib. Milyonlarla digər Suriyalı kimi o da təhlükəsiz yerə qaçmaq istəyir. Onun yemək bişirmək sevgisi Bassetə yeni həyatını qurmağa yardım edib. Yemək bişirməyə gəlincə, mən bişirir, insanlar isə yeyirlər. Bu arada məndən Suriyadakı vəziyyət öyrənilir. Məncə bu təmas fikir mübadiləsi üçün çox gözəl bir vasitədir. Yannick Van Ayken restoran sahibidir. O düşünür ki, xarici mətbəxlər Belçika restoranlarının onsuz da yüksək standartlarını daha da yüksəldir. Müxtəlif təsirlər, ingrediyentlər, dünyanın hər yerindən bişirmə üsulları görmək həmişə xoşdur. Bu yolla ölkələrin mədəniyyətləri və ənənələri ilə az da olsa tanış olmaq olur. Yemək festivalının təməli Parisdə vətəndaş təşəbbüsü ilə qoyulub. BMT-nin Qaçqınlar Agentliyinin dəstəklədiyi bu tədbir qaçqınların işlə təmin edilməsinə və mədəniyyətlərin mübadiləsinə xidmət edir. Qaçqınlara Avropada münasibət pisdir, Belçikada da. Düşünürəm ki, bu kimi tədbirlərə dəstək verilməlidir. Mən buraya dəstəyimi nümayiş etdirmək üçün gəlmişəm. Ayın sonuna dək 13 Avropa şəhərində keçirilən festivalda 80 qaçqın aşpaz çalışır.